Rusiya qoşunları Ukraynanın Donetsk vilayətinin Seldova şəhərini tam nəzarətə götürüb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Rusiya ordusu Pokrovsk istiqamətində Seldovanı tamamilə azad edib. Qeyd edək ki, Seldova Donetskdən 42 kilometr, Pokrovskdan 20 kilometr məsafədə yerləşən böyük yaşayış məntəqəsidir. 2022-ci ildə Seldovada 21.500 nəfər qeydiyyatda olub. Bu şəhərdə Ukrayna və Kurakovskaya kömür mədənləri yerləşir. Seldovanın nəzarətə götürülməsinin Rusiya Silahlı Qüvvələrinin irəliyən qrupunun cinahlarını təmin edəcəyi və Ukrayna Silahlı Qüvvələrinin Mirnaqrad və Pokrovskda Kiyevin Donbasdakı müdafiə və logistika mərkəzlərində həyatını daha da çətinləşdirəcəyi bildirilib.